Leningrad proyekti qanuni 4 otaqdan ibarət belə bir gözəl mənzil təqdim edirəm sizlərə. Xırdalan şəhərinin tam mərkəzində yerləşir. Köhnə bazarın yaxınlığında. Bina 9 mərtəbədən ibarətdir. Təbii ki, liftli binadır. Köhnə, dəbdəbəli 9 mərtəbəli Leningrad tipli binanın 4-cü, 7-ci mərtəbəsində yerləşir, dəyərli izləyicilər. Orta blok, orta mənzildir. Təqdimata başladıq mənzilimizin qonaq otağından. Görürsüz, belə bir gözəl, səliqəli, geniş otağı var. Binada lift işlək vəziyyətdədir. Geniş həyət hissəsi var, qapalı şəkildə təbii ki. Əla bir yerdə yerləşir. Birbaşa prospekt yolun kənarında. Davam edək mənzilin digər hissələri ilə. Bu hissədə yerləşir mənzilimizin əsas giriş qapısı. Giriş qapıdan daxil olarkən belə bir dəhliz qarşılayır bizləri. Qeyd etdiyim kimi Leningrad proyekti qanuni 4 otaqdan ibarət mənzil təqdim edirəm sizlərə. Burada bir otağımız var. Belə bir gözəl, geniş. Eyvanlar demək olar ki, hamısı mənzilə qatılıb. Divarlar açılıb. Əla təklifdir. Qanuni 4 otaq, təbii ki, kupçalı. Sanuzel qovşaqları ayrı-ayrılıqda. Bu hissədə sanuzel qovşaqları tam olaraq təmirlidir. Mənzilin istilik sistemi kombi sistemdir. Bu hissədə mətbəximizdir. Görürsünüz, belə bir mətbəx. Bir daha qeyd edirəm, əla təklifdir. Bugünkü günə görə Leningrad proyektli 4 otaqlı evimiz hal-hazırda Novostroykada 2 otaq qiymətinə satılır, dəyərli izləyicilər. 9 mərtəbəli binanın 7-ci mərtəbəsində binada sürətli lift işlək vəziyyətdədir. Bu otağımız da var, belə bir yataq otağımız. Davam edirik. Digər otaqla, bu hissədə daha bir belə gözəl, geniş, işıqlı otaqlarımız var. Əla təklifdir, dəyərli izləyicilər. Gəlin sizə yerləşmə yerini də göstərim. Belə bir gözəl eyvan hissəsi və prospekt yolun tam kənarı. Heydər Əliyev prospektinin tam kənarı, Xırdalan şəhərinin tam mərkəzi. Gördüyümüz kimi bütün yaşayış obyektləri binanın tam yaxınlığında yerləşir. Ətraflı məlumat üçün kanalımıza abunə olursunuz, bizi izləyirsiniz, satışda olan əmlakınız barədə bizə məlumat verirsiniz. Bu günə bu qədər. Növbəti çəkilişdə görüşənədək.